Ne de gagaş, sürmeyi istiyorsan. Ne bileyim valla, tofaşa atacaksan. Ravari menni. Ele bela, fırt başıdır. Oh, my God.
çattı. Oyan gagar, oyan. Oyan diyorum, oyan. Oyan gagar, oyan. Oyan diyorum sana. Salam reis. Devlet Yol Polisi Başsavuş Elariz Mehmetoğlu. Sənələri təqdim edin, xahiş edirəm. Reis, mən nə inəmişəm ki, sənədi verim sizə? Necə ya, nə inəmişsən? Günün gün orta çağı maşını yolun ortasında saxlamağın bəs deyil. Hələ bir yatmısan da. Avtoşka qaş, yavaş.